Bakıda Qərbi Azərbaycanın etno-mədəni mühitə səyahət adlı tədbiri keçirilib. Tədbirdə Qərbi Azərbaycanın etno-mədəni mühiti qeyri-maddi mədəni irsi nümayiş olunub. Qərbi Azərbaycan bölgəsinə məxsus milli geyim və mətbəx nümunələri, məişət əşyaları, seçilmiş tarixə abidələrin 3D maketləri. Bütün bunlar Qərbi Azərbaycanın etno-mədəni mühitinə səyahət adlı tədbirdə nümayiş olundu. Buradakılar samovardır. Qəndi sındırmaq üçün bu alətdən istifadə edirlər. Şadaradır, kiçik məcmədir, toylarda istifadə olunurdu, şiniyatları qoymaq üçün istifadə olunurdu. Aş süzəndir, aş əriştədən kəsilir, aş tökülürdü, əriştə bunun içərisində süzülür. Yenidən yağımız orada bizim nəhrədə hazırlanırdı və ondan istifadə edilir, gözəl aş dəmlənirdi, insanlar nuş eləyib yiyirdilər. Tədbirdə iştirak edənlər bu sərginin Azərbaycanın tarixi torpaqlarının adət ənənələrinin tanıdılması baxımından olduqca əhəmiyyətli olduğunu bildirdilər. Baxmayaraq ki, Qərbi Azərbaycan coğrafiyası 1905-ci illərdə, 18-ci ildə, 1948-53-cü illərdə rəsmi deportasiya hadisəsində əlaqədar olaraq və nəhayət 1987-91-ci illərdə ermənilərin etnik təmizləmə siyasətinin qurbanı olublar. Amma onlar öz mədəniyyətini itirməyiblər. Çünki bu mədəniyyət bütün Azərbaycan xalqının mədəniyyətinin tərkib hissəsidir. Mədəniyyət Nazirinin müavini Səadət Yusifova tədbirin ümumilli lider Heydər Əliyevin 100 illiyi çərçivəsində onun adını daşıyan mərkəzin qarşısında keçirilməsinin rəmzi xarakter daşıdığını dedi. Məqsədimiz Qərbi Azərbaycan etno-mədəni mühitini rekonstruksiya eləmək idi. Vaxtı ilə Göyçə Gölünün sahillərində, Zəngi çayının sahillərində, Zəngəzur dağlarında, yaylaqlarımızda xalq şənliklərinin, bayramlarının, əhval ruhiyyəsinin, mühitinin gətirilməsidir. Tədbir Heydər Əliyev mərkəzinin qarşısında açıq məkanda keçirilən konsert proqramı ilə başa çatıb. Vüqar Məmmədov, Əsgər İbrahimli, Space Xəbər.